rəsmi xronikanı diqqətinizə çatdırıram. Yəni geridə qalan bir gün ərzində cəbhədə, daha doğrusu şərti sərhəddə nə baş verib? Digər videolarımızı da izləmək üçün bax buradakı üstə gəl düyməsinə vuraraq bizi takip ala bilərsiniz. YouTube-da da İntiqam Valihoğlu kanalına abunə olmağınız mümkündür. Deməli sentyabrın 6-sı, yəni ötən gün saat 23:10-da Ermənistan silahlı qüvvələrinin bölmələri İsti su yaşayış məntəqəsində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun İsti su yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan bir neçə dəfə atəşə tutub bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə adekvat cavab tədbirləri görülüb. Digər bir məlumat, deməli bugün gecə saat 01:35 radələrində Azərbaycan ordusunun bölmələri tərəfindən güya Ermənistan silahlı qüvvələri bölmələrinin Əzizli yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərinin atəşə tutulması barədədir və Müdafiə Nazirliyimiz bu xəbəri qəti surətdə təksib edir. Sentyabrın 7-si saat 7:50 radələrində səhər saatlarında Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri ordumuzun Kəlbəcər rayonu istiqamətində yerləşən mövqelərinə yaxınlaşmaq məqsədi ilə yeni səngər yolları qazmağa cəhd göstəriblər və ordumuzun bölmələri tərəfindən görülən təxirəsalınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb. Və nəhayət, deməli, ən sonuncu məlumatda Müdafiə Nazirliyi bildirir ki, sentyabrın 7-si saat 10:05 radələrində Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri ordumuzun Ağdam rayonu istiqamətində yerləşən mövqələrinə yaxınlaşmaq istəyiblər və bu məqsədlə də yeni səngər yolları qazmağa cəhd göstəriblər və deməli, düşmən tərəfin bu cəhdinin də qarşısı alınıb.